Desən dəs bir danışmışdıq Alif Furonun mömininin əhvalatından. Alı mömin Alif Furon kimi idi Hazqil. Hazqilə bağlı bir məlumatlar verdik, daha təxşir eləməyim. Çox gözəl bura bəhs var həqiqətən. Bura çalışır az da qeydlin vallahi heyfi. Sizə bu lazım olacaq ki bu aləcəsi mən özüm tətbiq edib mənə çox-çox böyük kimi olur. Dedi peyğəmbərləci üç dənə siddiq var. Tarih boyu 3 siddiq. Biri Ali Firqonun möminidir, Hazqir. İkinci Ali Yasının möminidir, Habib, Habib nəcar Yasın susunda var Antakya şəhərində. Gəlmiş peyğəmbərlər və bir də ki, Ali Yasın mömini İmam Əli əleyhissalam. Ki bunlar bunların içində ən üstün bu adamdır. Əlidir. Və burada Hazqilin əhvalatından bəhs edən, yəni Hazqil nələr danışdı? Onun danışığı ailəyə mən qeyd edim. Sonra inşallah izah eləyəcək. Qafir 28-dən 45-ə qədər. Qafir 38-dən 45-ə qədər. Bu danışır müəyyən mövzulara və mövzuların adlarını deyim. Musa peyğəmbərin təsdiqi, hida tapmayan insanların ə yalançı olmaları sonra cəhannam əzabı ilə qorxutmaqlıq Nuh peyğəmbərin, Samud tövə peyğəmbərin, Hud peyğəmbərin tayfalarının yaşadığı acıcaqlı əcablardan xatırlatmaqlıq, Yusuf peyğəmbərdən danışmaq, inkar edənlər Allahın əzabın torş gəlirlər. Deməsi Həm Musa peyğəmbər birdi ki, mən səni hidayət eləyəcəm. Həfir 12-də ki, mən səni hidayət eləyəcəm. Çox məğlüdür, hər kəsin hidayətli olmalıdır. Dünyanın məlum müvəqqəti olması və qadın və kişinin, həm qadının, həm kişinin, tək kişi deyil, hər ikisinin imanı olması nəticəsində cənnət olacaq və tanımadığına baş əymə. Elimin olmadığı hallar nəyisə qəbul edilər. Bunun danışıq 5-10-dan AYNM qısa qısa mövza mənəsə qeyd elədim. Yəni biz bu e, ailərimizdə hələ ki vaxtımız var, 10 dəqiqə kimi. Beyantdiyi Həbib Nəddzar. O barədə bizim dərsimiz olub. İndiki yarımçıq qovuşa davam edəyərik. E, Həbib Nəddzar olub Türkiyə Antakya şəhərində və Yasin surəsi 13-cü ayəsən başlayaraq, orada 3 dənə peyğəmbər gərilə həmin o məntiqiyə hidayət etmək üçün Həb Nəddzar e, onlara kömək eləyir. E, bu oğlunu sağaldırdılar və axırda bu kişini öldürürlər. Nə deyir? Ya ya yə, kaumi bima Rabbi bu mük ikinə. O ayəmiz var da, o məncə zəhirdən çıxdı. 20-dən 27-yə qədər olan danışır ayələr səb hər haqqında. E, Çox mənim təlifim bu lərdi çoxmən tayfamı bilərdi. Bu haçandır öləndən sonra. Bəs o ölə danışa bilmir. Bu da bir dəlildir örlünün eşitməsinə falan. Ki mövzumuz o deyil. Ki vəcə əmin əqsalı mədinət rəculun şəhərin uzgar uzaq bir tərəfindən əqsa, yəni tələsik halda rəculun birçi gəldi. Yəsiə tələsik halda qala. Diri ki, ya qavm ey tayfa ittibiul mursalim. Bu peyğəmbərlər kimi ona itaat edin. Bunu kimdib Həbib Səhra bir dedik ki, qəssəs 20-ci ayədə də bu məsələ ayrı nəyi bildirir? Mən bunu əvvəldə deyim, sıqarı qalmasın. Peyğəmbər olmayan şəxslərin peyğəmbərlərə etdiyi köməklərdən bir Həbib Nədzar. Yaxın sürəsi 20-dən 27-yə qədər olan ayələr. 2. qəssəs 20-ci ayədə oxumuşuq ha, yacər Musa peyğəmbər məsələsində. Bir nəfər o itələmək istəyəndə, ayırmaq istəyəndə, hər tərəftarlığı ilə o qıbtilən davasın, ayırmaq istəndə nəsa bu yıxılır, ölür. Və sonra bir nəfər adam gəlir. Bir nəfər, gələbədəki Emo olsa, sən şəhərə tərəkilə, onlar səni tutacaqlar. Fil onun dəssəsi. Bax, bu adam da kimə eləyir? Musa peyğəmbərə. Həbibə kömək eləyir o üç peyğəmbərə və bu Alifironun mömini olan Həzqil də həmin sənin kömək elə kimə? Musa peyğəmbərə. İndi belə bir bura sual var. Deyək ki, o vaxtı Musa peyğəmbərə bu Misirdə kömək elə adam var idi ha. Bəlkə həmin Həzqildi Fironun sarayındakı. Deyilər ki, bu haqqda bizim əlimizdə dəlil sübut yoxdur. Diav metəçə halı həmin adamdır, o deyəmir. Mümkün fərqli insan olsunlar. Bu aya, bu məsələ əzizə bizi çox qəşə bir mövzuya aparar. Uzun mövzü mən çaşam, qısaxsa -qısa deyim, çünki mən çox e, oxumuşam, mə ağlı mövzuları deyim burda. Rum 19-cu aya, Yox rejo la hayya, mənə məyyit. Allah ilə və Allahdır ki, çıxardır məyitdən ölü məyitən ölü bayanın bir var üz üst mənası üzdə olan məna də bax ki mənəvi cəhdi olan izahi üz mənası budur ki məsəl məhəmməd xanım üzrəsəm hər birinizə qəti övladı dünyaya ya xanım ölür uşaq sağ qalır ölüdən diri və ya da xanım sağ qalır uşaq ölür dən ölü. Bun indi belə olub da bu hamı eşidib. Bu bunun üst mənası. Öldəndir, dildən ölüb məlum. Demə bu bunun başqa mənası. Bu artıcismi ayətdir. Cismi məsələ deyil, adi insanlardan mərevi əhatə. Nə deməkdir bu? Yaxşı alədən pis övlad. Məsələn, Adəm ana have var onun bir oğlu var da, Habil biri Qabil. Qabil olub pis oğlan. Qonaşı həblə öldürdü. Yaxşı halıda küsüb. Bu artıq Nuh peyğəmbər idi, dördüncü oğlu Cənnan onu bunu qəbul eləmədi. Oğlu nə? Kafir. Lut peyğəmbərin xalonu. Oğlu kafir. Nuh peyğəmbərin xalonu. Oğlu kafir. Yaqub peyğəmbərin 12 oğlundan onu oraşla Yusun başına. Əksisi ola bilər pis alədən yaxşı bəli ola bilər. Tafta var. Əbu Sufyan məl'un, oğlu Muaviya məl'un, oğlu Yezid məl'un. Bu Yezidin böy oğlu var, adı Muavi idi. Yar yəni, Muaviyn nəvəsi Muaviya Yezid öz atasının adını qoyub bu oğluna. Deyilər ki, Yezidin oğlu Muavi yaxşı insan olub. Hətta dəfələrlə çıxıb Yezidə qarışsa da düzəlməmsə sən etdiyin səhv idi. Hüseyn İmam idi, falan-falan. Axıb onu öldürürlər. Belə bir taxta rast gəlib mənə zəhərlə falan vəsaitə. İnsan psixologiyası, daha doğrusu şəxsiyyət psixologiyası, mən bunun dərsinə olmuşam. Yəni bir dənə dərs deyil, arasa mən necə dərs mən olmuşam, bitirmişəm də. Şoğur mənim sənədimdə var. Şəxsiyyət psixologiyası. Ortaq bir nəzəriyyə insanların şəxsiyyətinin formalaşmasında, yəni onların xoşbəxt və ya da bədbəxt olmasında 3 amil var. Nədir? İrs, mədəniyyət, mühit. Amma sə fikirdi. Niyə? Mədəniyyətə qalsa, irsə qalsa, nərlə mühitə qalsa, nə qədər insan vardı Peyğəmbərin dövründə amma kafir oldular. Peyğəmbərin elə məsəl evində Nuhun xanımı, e, Lutun xanımı. Bu ki bir ailədir, gözəl ailə içindən çıxır gəlir bu paxlı balaları. Və Əqaiddə biz bu barədə danışmışıq. Danışmışıq. Demişik ki, ora biz yaz gəlirsə biz oxumuşuq Əqaiddəsin toğrul mövzusunda. Deyirlər ki, tohidi Allahın ümmət Allahın oğlu olması məsələsi bu bir neçə yollanır. Bir cərahi mənteqə, bir iki yox. Elə mənteqə var ki, kəfə mənteqədir, amma ora mömin çıxır. Elə mənteqə var ki, mömin mənteqədir, amma onun kəfir çıxır. Məntiqən daxilə yoxdur, səhv fikirdir. Bəzə ki bu adənədir. Adənənə üzərində insan Allah çaşdırıldı. Dedi ki, yox. Yəni ki mühüddə cərahi Bəli, yaşadığı məntəqə, bir vaxt alə dil səftdir. Mühit dil səftdir niyə? Çünki adətlər hər şəhərdə, hər məntəqədə eyni deyil. Burda kişolan uğur yaxşıdır. Orda kişolan belə yaxşıdır. Və adətlər nə dəyişir. Adətlər dəyişir deyə bu kimi məsələyə görə demək olmaz insanların Allaha qarşı məhəbbəti, Allahı qəbul etməliyi fitri e fitri dil adətdir. Biz də diri-diri fitridir bu şey. Burada ir, rəsm, mədəniyyət, dil, mühit, alə, art, ənənə, heçbiri yoxdur. Bu qədər. Bu qədər bəs çünki artı yeni mözu başlayır. E, Bə Ədədim kimi Hazqilin təbliq tatkası. Çox qəşəng, çox göz. Hər şey şahsa mənim çox xoşum gəldi. 11 də nə taktikası ifadə edir. Orda idir. Orda hazqıyır. Fironbədə qəşəng Firona başa salır. İzah edir ki, Musa님 üsbə olaraq cinşal dərinə biz danışacağıq. O bir həftə e, mövzumuz olacaq Hazqil'in təbliğ üsulu barəsində. Allah elimizi artır elsın. Allah zəhimizə açıq eləsin. Allah yolun gözədimiz, 12-ci məbləğin tez alışsın. Amin. Allahumma salli ala Muhammad wa ala Muhammad wa ajil falacuh.